Azərbaycan dövlət büdcəsinin oğurlanması ve korrupsiya faktorları o kadar geniş bir sat alıp ki, bunlar artık işlettikleri işçinin belə əmək haqqını vermek gücünü, qüdrətini itirməyə doğru gedirlər. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı sosial sahə üzrə ekspert İlqar Hüseynli deyib. Ekspert bərpa prosesində sözü gedən nöqsanların olmasının qayıdış siyasətində ciddi yanlışlıqlara işarə olduğunu bildirib. Bütün bu karşıya koyulmuş, üzerine götürülmüş öhdəliklərin fonunda dövlət vətəndaşlarımızın sosial xərclərinin, sosial imkanlarının deyək ki, yaxşılaşdırılması ilə bağlı artıq hər hansı bir belə deyək, yaxşı niyyətdə olmadığını ortaya koyur. Çünki mən yenə də deyirəm, bu infrastruktur layihələrinin, bu Qarabağa qayıdış planlarının baş tutmasında və beynəlxalq hər hansı bir investorların burada rolu yoxdur və olmayacaq. Belə görünür hələlik. Ən azı sizə bir məsələni də deyim ki, siz fikir vermişsinizsə, artıq mən bildiyimə qədər elə sizin bu Kanal 13-də yayımlanmışdı. Zəngilanda, Ağalı kənddə tikintidə çalışan fəhlələrin 3 ay yaxında artıq əmək haqlarını ala bilməmələrlə bağlı bir reportajı mən gördüm. İnsanlar işləyirlər və həm də orada ən ağır şərtlərdə, sosial şərtlərdə yaşadıklarını da onlar dilə gətirdilər. Yemək təminatlarında, yaşam təminatlarında çox ciddi, dəhşətli bir vəziyyətlə üzləşiblər və işlədikləri 3 ay müddətində, ağıllı kənd tikintisindəki 3 ay müddətində hər hansı bir maaşı da ala bilməyiblər. Niyə? Əgər bunu özəl sektordursa bunu həyata keçirən, özəl sektor əksinə daha çox əmək haqqı verməkdə maraqlıdır. Amma bildiyimiz qədərilə bu dövlətin vəsaitləri, dövlətin pulları hesabına tikildiyinə görə görünür bu baş verən sosial və maddi böhran artıq öz deyək ki, sözünü deməkdədir və bilavasitə bu onun göstəricisidir ki, artıq Azərbaycan dövlət büdcəsinin oğurlanması və korrupsiya faktorları o qədər geniş bir sat alıb ki, bunlar artıq işlətdikləri işçinin belə əmək haqqını vermək gücünü, qüdrətini itirməyə doğru gedirlər. Yəni, bax, bütün bunlar bilavasitə o həm də qayıdış siyasətinin özündə ciddi yanlışlıqlara işarədir. Mən düşünürəm ki, nə qədər biz su qovşanı, nə qədər biz deyək ki, Hadrutu və digər ərazilərimizi bərpa etsək də belə, bu günləri 1 milyona yaxın qaçqın və məcburi köçkünlərimizin öz doğma torpaqlarına qaytarılması ilə bağlı istək və arzularının gerçəkləşməsi çox böyük milyardlar hesabına başa gələcək və mən bu milyardların da oğurlanması bu günləri baş verirsə, onda bu dolayısı yox, birbaşa olaraq həm də ölkənin sosial siyasətinə çox ciddi ağır zərbə vuracaq.